67 bin dolara silərə 600 kvadrat metrdə caylaşan qazı dumboş niyədən yolu üst kenəsindən. Şimdi çıraylı namunalı cayı içini cihazları bilən göstətəmiz. Assalamu aleyküm əzlər, əziz yurttaşlar. Dostlar, xuda xalasa yenə bizə reklamağa gəldik. Sizlərəm reklama bərdirədə olmuşsanızda 99-dan 503-1219-a telefon qılasılı. Yürüb barıb sizlər yəm, liboy bir nərsələrinizdə reklama qılış imkaniyyəti var. Sizlər hazır şu kanalı rivacı üçün, şu videolik üçün çıraylı bir like bas qoyasılar, komentariyada fikir qaldırasılar, deyib bizərə abunə olasılar. Əzizlə, toprak qala tumanı, Duruşbağa ötər işdə yolu üstünü çəpəm, oğam, namunalıcay bilsəyizlə. Şünni şəkər zot təbət gəlib yol pəsə çüyük ki təvər işdə şünni namunalıcaylara gözləriz düşədi. Hələ lokasiyasına hazı gösətib ötəmiz. Lokasiyasını toşni bilib alışırız mümkün. Yine Hazarız Duruşba yolunu üstü yolları düzgünə, maşınları düzgünəsini gördüyüzlə yolu arayanam namunalıcay. Bənam. Şu caya koşub, ebedə yine çıraylığına meyvə bağı var. Bəmalar, əkib faydalansanız da boladı, ləkin və də bina, yəni ki, şu cayı üstündə caylaşadan dərsə salış mümkünə məsəniz də, fəqat yenə faydalanıb biləsilər. Uqalavayı biləsilər, həmişə qımmat yürüyən, şunun üçün aytamız, bunda ustuya köp boladı, yan baş tərəbdənən giriş imkaniyyəti var, ibəndənən girsə boladı. Bəcəçil, göstətəmiz asılərə, bizərə görüşdə davam etinlər. Əsə, gələ verəsələr, bəmalar, göstətəmiz, xalasa. Əzizlərim, bir də yaşamaydılar, şunəm əldə naiti, hünə hünçəli bulub atdı birlər, demisələr, bənərsələr, bədə yorunca özlərimizdə də aytqanda. İndi yaşamanına ki, şöyədə durdu bizi boğadan uğurub alınan nərsə. Birləri ilə yurtdursular vəziyyətini. Birinci köçə tərəbi boğunu göstətəmiz, namunalı cay boğandan yiyin, birini kuş salq qıttılar deyin. Hə, namunalı cayları xatarında bizə özləmiz salvədik dedilər, ləkin, Çirtocunu özgərtilməyə xalatda özəmiz saldıq, padvalan bu dedilər. Bru 20, bru 30 padvalı gələdilər. Hər bir katı özünə teynə vəc qoyub alış imkaniyyəti bu. Bələnd dedilər də, ona mayt qoyub. İnə bağı görəyərlər izləyin. Rusatcə onlatıb, əcaibətib, ora balq qoydular. Atızını gördüyüzdə meyvələri bu. Bir də letni xacətxanası bu. Kiçkinə klad opkəsi bu. Yine, ben tarafı indi mucit kazan xana istəyəm, boladı, törü. Bir də hayvançası bu. Hayvançasından göstətəm əsələrə. Gəlib ələr əsələ. Yenə bir də oturub duradan hayvançası var. Bunu birləri nədən? Rişotkət təşəbdələrə. İşiklərə dön rişotkət. Yəsli çöldən, biz apasız üçün buğam. Bu, aşxanadan çıxadığın işik. Hazır hörəm, sana girəmiz. Bir də oturub durub. Həzətib yübisə buladı. Pirus kondisioneram var əkən, şu 67 minin içində. Ləkin, 67-dən gəlişdirib bərədilər. Rəsmi gəlişdirib bərədilər. Telefon qılsanız da, xıda xalasa. Bən tərəfi köçə, əzizlə, işə əkil durğan meyvələrəm şu cayın teritoriyasına qaraşlı. Yenə, Uğulda caylaşqan, Uğulda caylaşsa zordan, toyda, tamaşada bəndənəm girtkələrədilər. Bir dənəm, eşikə açıq qoysanız da, bir də eşik yox əkən. İşkə çövəsəniz də beydənəm girib gələlərdə. Nə dədiyiz də? Aynanı beydəm inə rüşət kəsi var. Şündə bir zor özgər şəti bərd bilə. Bu kanalizasiyanı aytadan bolsaq, banini birə çıxartdılar. Əsasi cəyi özü iki anda məz. Banini bəna çıxartdılar. Həm bundan taşqarı unitazdan çıxqan. Görəmiz az. Bir də vəş qurğanına gələn, bir də şünçəli qiyinməyiz də qalqan. Bir də gülzar ət qıddılar, gül ətəmizdə. Olan bir kanalizasiyanı nəsə bolsa gərək. Nəsə girəmiyəm dişana. Girsək şünni ətib, bir də ilə xol dəsək boladı, iyi ötdü qaytdı iş qılıb. Vəxək yazı. Kirmaş illa durdu. Bir də ilə bir yanına gözətə bərəs girəsdən. Özünün içini vannası var. Bundan təşkəri üç anda Aristonu var. Körə vərəsələriydi bu. Yenə, Royal 80-lik Aristonu. Qazı, qaz pliti, qazı deyəm, katyol. Katyolu var, dilim aylanmı qaldı. Unitaz bir də caylaşıqan, görə vərəsələ. Yapsıqası az bir də yaşamaydılar, ləkin qaz var. Bir, çünki toprak qalat tumanı.
Hazar Aspa girmeydi. İndi çana giremez. Çana birinci girer işte. Kette yine deyip kuttular. Alasanız da ibere. Ve deyip ugaloga deyip. Divan deyip onu. Şimdi inerseniz kok koysanız da. Hazar deyip oturayıp. İbirlere televizyon olmasanız da. İndi bize Baburcan oyunda şimdi de. Koyadılar. Bir de yine görmek ya. Futbol görmek. İşte bakmak yazı şuna yaksın. Bir de Koliva'dan yeri var. Aynası. Bir de yine. Yin başa spam faydalansanız olardı. Ne işe siz de doğru yere verirdi. Yin. Yine remontuna gelip de olsa remonta tişört demez. Benim çok hazır ki görüyorlar izleyin. Bir ana gelip de olsa kaladınlik. Kaladı şunun içinde. Kuhun ne mebel. Kaladı gaz plite. Kaladı. Yine yürüyün. Televizor. Yine durptu. Bu yani aytkanımda ayvan çaka çıkadı o iş ki. Bir de ugalokla bir yerim. Kala da bularım. Bir bana oturup şöyle yeme içiş imkaniyatı var. Pataloku. Yine. Allah kalasa. Plastikten. Bir gibi sakardım. Şimdi zala giremiz. Bunları zalınlar manni oladı. Kettelik. Yine. Beşe bir şarım oladı. Ben bilişimce standart özü. Namunal zoyla gibi beşe bir şarım. Lekin. Gündüz yarıqlıq zor çıxadı. Kette ayna buğallıqın evəzinə yarıqlıq zor çıxadı. Bir də kondisioner, yəni desonun göstərkənim, listra bar, yeri remontdan zakonlu. Yerə televizor qoyub aladan ekən. İndi. Gələdən olsaq, işi dəmiz yarış girib çıxdılar. Qaranqla, ibi də özü banisi bola dedi işi də. Ləkin bula, bir yeri kette zal etibdilər. Bir özünə. Mən aytdım ki, Deşona çıkarqalıqlarını evəzinə bir kəttə xana etkəllər dostlar. Bunu özləm ilə 6-a 4-lük kəttə zal buğun. 6-a 4-lük kəttə zal. Nə deyilsin lan buna? İndi yaşal mindulğanını evəzinə birə körpə döşəklərini unu buna kirk qoqqıtdılar. Ləkin aytıb ötəmiz etibar üçün körpə döşəklər getədi ləkin. Ləkin qalala qaladı. Qalala getmədi. Bir də ilə bir spanlisi var. Yinə. Bataryanı çoyundan koy kuğana gelirler. Çoyun biletiler hazır ki zaman öyle doğru koşuray. Ten alışıyor koşuray. Lekin sıfatında bula. Ana göreyim. Şimdi bir ana gitsek bulam. Kiçkinemez bir yerim kette kat. Bir yerim kette kat ezle. Yine. Gıdı da bir şarım. Şu etrafında da uzun azı. Bir şarım yeni. 360, 370. Şimdi etrafı buluşu mümkün. Azizler, görüyorlar izleyim ben şu beryen məlumatlarım şununla ibaret. Cay 67'de baktılar. Yolu üstünde bir malal görüp para resile. En muhumu şu videonu tarikat işte yordam beresile. Bize de sizlerden soruyu daha iltimazımızdan. Müraziyetimizden şu. Cay yakın olsa like basınlar, komentere yazınlar. Ekranda telefon numarıyla durdu bir malal. Müraziyet kılasılar. Kimdir alıp şöyle Hazreti yaşaşlık nasip etsin. Cahaya özeyiz gördüyüzle. Benim alıp haridat türüp yaşaş imkaniyatı bu dostlar. Sizleri yakışı göremiz. Yine bundan keyin videolikle yani reklamalar çıkadı. Görüşte devam etinle. Bizlere abone olmayı görebilir insanlar. Hazır şöyle özünde abone olmayı görebilir. Bundan keyin dum zor videolik çıkadı. Görüverinle.